indiyə qədər Tural müəllim Piriyev heç bir əmanətçiyə yazılı sorğu göndərməyib ki, nəyə görə mən pulu bloklamışam. Hüquqi dövlətdə hər şey qanun çərçivəsində olmalıdır və hər bir addım qanuna əsaslanmalıdır, yazılı şəkildə olmalıdır. Çünki biz müqaviləni yazılı şəkildə imzalamışıq və mülkün məcəllələrinin normaları çərçivəsində öhdəlik götürmüşük. O cümlədən bank da öhdəlik götürür, o cümlədən fond da öhdəlik götürür. Amma bugün fond o öhdəlikləri pozur. Mən cənab prezidentə müraciət edirəm, xahiş edirəm bu məsələ dərhal nəzarətə götürülməlidir, araşdırılmalıdır və günahkar şəxslər məsuliyyətə cəlb olunmalıdır. Burada dələduzluq elementləri var. Dörd aydır biz bu yollarda, küçələrdə qalmışıq. Yəni ki, sığortalı şərtdə əmanətimizi yerləşdirmişik. Bir hissəsi qaytarılıb, bir hissəsi qaytarılmır. Yəni ki, cürbəcür bəhanələr bizə verirlər. Yəni ki, 4 dənə rəsmi olaraq müraciət yazmışam bura. Yəni ki, ona da baxmayaraq yenə boş-boş vaxt uzadırlar. Heç bir suallara düzgün doğru cavab görməmişik. Hətta bunlar artıq Konstitusiya Məhkəməsinə məhəl qoymurlar. Cəmaatı belə uşaq dolamaqla məşğuldurlar. Şəxsən, bax mən o sualı verdim Alim Quliyevə. Mənə dedi ki, 3 banka o şamil olunan qərar Əmrah Banca da şamil bəli, olunacaq. İndi gəlmiş yaxlarımıza tələb eləyək. Gelin, haqqınızı adikdən tələb eləyin. Biz yəni ki, o da Elmar Rüstəmovun birinci müavinidir. O elə... İminoy Alim Quliyev mənə şəxsən deyibdir. Narahat olmayın, 14-də açılacaq, gedin tələb eləyin. Gəlmişik, haqqınızı tələb eləyin. Yoxdur. Əmrah Bank çox qanunlu şəkildə işlərini görüb. Ona görə də biz onu məhkəməyə verməmişik. Konstitusiya Məhkəməsində hansı bankın problemi var idi, onu vermişik. Biz bunun öhdəsindən gəlib pulları qaytaracağımıza görə bunu verməmişik. Haqqınızı da Arifdən tələb eləyin. Arif sizin pulunuzu qaytarmaqda borçludur. Yəni ki, 3 banka şamil olunan qanun sizə də şamil olunubdur. İndi gəlmişik Arifdən haqqımızı tələb eləməyə. Arif qaytarsın bizim pulumuzu. Kim verəcək? Bizim məqsədimiz bura yığılışmaqda məqsədimiz budur ki, pullarımızı istəyirik. Qərar idi, qərar sizin üçün elədiniz, müsbət elədiniz. Yəni bizdə ardasa 30 mindən aşağıda 10 min əmanətdir. Yəni hələ də təsəvvür eləyin, bunlar əmanətdən kredit də götürmüşük. Krediti hələ bunlar əvəzləşdirə bilməyiblər, 4 aydır. Yəni hələ ərizələri qoyuram bir yana, ərizələrə dünən getmişəm, ərizələr hələ də 3 aydır icra prosesində. Qardaş, nəyi icra eləyirsə? Ərizədir, baxdım, problem nədir? Cəmaatın problemini həll elə də. İndi biz indi nə vaxta kimi, indi gələcəyik buradakı bloklara. Bu blokları, üzr istəyirəm, bir ayda istirahat edirdiniz. Bir ayda blokları hazırlıq görülməli idi. Qərar da çıxandan sonra səhər sükür blokları açıb, cəmaat kesib bulmaz. Yəni təsəvvürün 1300 nəfər adamdır. 1300-dən 300 nəfəri Atabankın payına düşür. 1000 nəfər də düşür Agi Bankından, MBC-nin bankını. Təsəvvürün 1000 nəfərin blokunu sən açanda... Əmrah Bank? Əmrah Bankı da siyahıya salmayıblar. Səbəb də nə deyirlər? Maraqlı bir səbəb deyirlər ki, güya sığortasızdır. Necə ola bilir ki, təsis tədbiri dövründə olan yatırımları siz sığortalı sayırsınız? Amma Əmrah Bankda heç bir problem yoxdur. Niyə onu sığortasız sayırsınız? Buna içeri kapılar emanet edilmez.